Salam, hörmətli Əhmədli sakinləri. 33 saylı Xətai rayonunun seçki dairəsinə aidiyyatı olan seçicilər, sizi uzun illər Rusiya Federasiyasının Komi Respublikasında yaşayan Rahim Kərimovdan narahat edən. Bugün sizin doğrudan da tarixi şansınız var. Çünki sizin Fuad Abbasov kimi Milli Məclisə deputatlığa namizədiniz var. Mən Fuad Abbasovu şəxsən tanıyıram, gözəl münasibətim də var. Sizə müraciət tək öz adımdan eləmirəm. Bu müraciəti bütün Komi Respublikasında yaşayan savadlı azərbaycanlıların xahişi ilə eləyirəm. Xahiş eləyirəm ki, 1 sentyabr 2024-cü il tarixində hamılıqla seçki məntəqələrinə gedib, öz seçki hüquqlarınızdan düzgün istifadə edib Fuad Abbasova səs verəsiz. Çünki Fuad Abbasov kimi fədakar, cəsarətli, savadlı, namizəd bir də çətin sizin qarşınıza çıxa. Mən bunu çox böyük arxayınçılıqla sizə bəyan edirəm. Çünki bu tək mənim yox, Rusiyanın Komi Respublikasında yaşayan azərbaycanlıların yox, Rusiyada yaşayan 3 milyondan artıq azərbaycanlının sizə zəmanətidir. Bilin ki, seçki hüququndan düzgün istifadə etməyən seçicinin səsindən başqaları istifadə edir. Yəqin ki, keçmiş deputatınız katibəsi ilə min bir oyundan çıxan əxlaqsız bir insan kimi deputatları siz özünüzə bir də nümayəndə seçməzsiniz. Xahiş eləyirəm, Fuad Abbasova dəstək olub səs verəsiniz. İnanıram ki, heç bir zaman peşman olmazsınız. Sağ olun, uğur olsun.